Kanalımıza müraciət edən Aybəniz Rızayev və Bakı Sağlamlıq Mərkəzindən şikayətçidir. Belə ki, onun oğlu az yaşlı Aslan Əhmədov leykoz xəstəliyindən əziyyət çəkir. Bununla bağlı, oğlu ilə birlikdə yaşadıqları Goranboy rayon Dəlməmədli kəndindən Bakıya qan institutuna gəliblər. Orada da vətəndaşı Bakı Sağlamlıq Mərkəzinə yönəldiblər. Bakı Sağlamlıq Mərkəzində müayinə zamanı rentgen aparatı balaca Aslanın ayağının üstünə düşüb. Həmin an çox reaksiya verməsə də evə gəldikləri zaman ağrıları şiddətlənib. Həkim müayinəsindən sonra isə ayağının qırıldığı, leykoz xəstəsi olduğu üçün də sümüklərin böyük bir ehtimalla əməliyyatsız birləşməyəcəyi bildirilib. Bununla bağlı Bakı Sağlamlıq Mərkəzinə müraciət edən müsahibimiz məsələ ilə heç bir şəxsin maraqlanmadığını qeyd edir. Daha ətraflı video reportajda. Aybəniz Rızayeva, Goranboy rayonunun Dəlməmməd şəhərindən gəlmişəm. Oğlum, nədir problem, nədir, nə olub, nə baş verirdi, danışın. Oğlum Aslan Əhmədov, vilayət oğlu, leykoz xəstəsidir. Ağrıyırdı, gəlmişəm bura xəstəxanaya. Burada dedilər ki, qanın üstündə gedin, Bakı Sağlamlığın üstündə sinimki olsun. Orada getdim, uşağın gəzmədiyinə görə dedim ki, gəzə bilmir, stolda əyləşin dedilər. Stolda əyləşdi, əyləşdiyi zaman retkin aparatının dəmiri ayağına düşdü. Bakı Sağlamlıq Mərkəzində? Bəli. Ayağına düşürək yine aparatı, gəldik, gələndə ağladıq, getdik travmatologiya. Travmatologiyada dedilər ki, bəs uşağın ayağı sınıbdır. Gipsə qoydular. Gipsə qoyulandan sonra dedilər ki, ola bilsin ki, bitişməyə də bilər, bitişməsə əməliyyat olacaqdır. Travmatologiyada polisə dediniz mi? Polisə bəli, demişik, şikayətçiyik. Polis gəldi, baxış keçirilibdir. Amma indi bir hələ... Biz sağlamlığı mərkəzinə getdiniz mi sonra Bakı sağlamlığı? Getdik. Nə dedilər oradan? Baxış keçirildi, heç nə deyilməyibdi. Yəni ki, heç nə yoxdur. Neçə gündə olubdur uşağın ayağı bu? Bugün 4 gündür. Bəs maraqlanan olub bu Bakı sağlamlığı? Olmayıb, maraqlanan yoxdur. Ki, uşağın vəziyyəti haqqında heç yox, heç nə maraqlanmayıb. Ayaqda bu vəziyyətdədir. Bəli. Yeganə sadiqi, mən bu leykoz uşaqlarla xeyriyyəçiyəm, yəni mütəmadi təmasda oluruq. Bu uşağın hal-hazırda kimyası belə dayanıbdır. Çünki kalsi dövranı yoxdur deyən ximiyada dayandırılıbdır. Yəni uşağa hər tərəfli zərər dəyib. Yəni bu valideyn də başsız bir qadındır, kömək istəyir. Yəni istəyir ki, uşağının dəyən maddi zərər Bakı Sağlamlıq Klinikası tərəfindən ödənilsin. Hələ ki, 4 gündə heç bir məlumat yoxdur, xanım. Bəs necə, bax, bu oteldə yerləşdiriblər, bu imkanda... Bunun hamısını könüllülər eləyir də, xeyriyyəçilər eləyir. Yəni, elə, qohum evi də yoxdur, elə yaxın qohum evi də yoxdur. Sağ olsunlar, gücəşdən qalırlar da günü 25 madı. Ximiya dayanıb da hal-hazırda. Bu da ki, uşağın sağlamlığına, sual altındadır bir sözün uşağın sağlamlığı. Tələb odur ki, Bakı Sağlamlıq uşağa dəyən maddi zərər qarşılansın. Hər tərəfli. Ola bilsin ki, uşağa əməliyyat lazım oldu. Yəni, ayağı bitişməyə bilər. Hə, çünki bitişməyə bilər. Çünki ximiyalar alır, deyən uşaqda kalsi yoxdur. Xanım, ayağın üstünə aparat necə oldu düşdü uşağın ayağının üstünə? Stolda oturduğu vəziyyətdə çevirdi ki, belə dursun, yəni gəzə bilmədiyi üçün. Çevirdi ki, belə dursun ki, çəkə bilim. Çəkəndə aparatı bastı ayağının üstünə, hər iki ayağının üstə düşdü. Birini çəkirdi, birini geç çəkildi, ona görə ağrı o ayağında olub. Və tələb eləmədiniz mi ki, bəs bu niyə belə oldu? Heç nə demədiniz? Həmin dəqiqə sakit idi, ola bilsin istəymiş, ağrısı yox imiş. Evə gəldiyi zaman ağladı. Oğlundan ziyan ödənilsin deyirəm, uşağın ayağı düzəlmək üçün kömək eləsinlər. Bəs, bax, əgər o deyir bitişməsə, əməliyyat da lazımdır, bunu qarşılamağa maddi imkanınız var mı? Heç nə yoxdur, imkanım yoxdur. İmkanım yoxdur, tək baxıram uşaqlar. Bundan başqa evdə 3 dənə də uşağım var, 4 uşaqdır. Şəraitim yoxdur. Uşağın dərmanlarıdır, uşağın burada qalmağıdır. Bunun hamısını könüllülər eləyir, təşkilatdan eləyirlər. Yəni ki, ailənin maddi vəziyyəti sıfırdır. Heç cür imkan yoxdur. İndi də bu problem çıxdı. Yəni, uşağın ximiyaları dayanıbdır. Uşaq, sual altındadır uşağın sağlamlığı. Bu balaca bir otel köşəsində də yerləşdirilibdir. Nə vaxta kimi belə qalacaqdır? Bəs onunla bağlı bir məsələnin sözünüz hələ heç nə bilinmir də, polisdən xəbər gözləyirik. Qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.